qənəbə. Bu yandan da Əli sözün isməzəmdir. Elə qəlbinə ya Əli çağırsın, hara, nə edirsən, nə etsən? Məni çağırır, hansı bir yerdə qərar tutsun, orada hazıram. And olsun Allah'a, bunda da hazır. Necə bir yerdə, necə min yerdə, necə 100 min yerdə Əli hazırdır. Hə, indi burada dillə deyirsən ki, mən Əlinin mühibbiyəm. Bu dildən sonra bir qəlbidə də bir məhəbbət əmələ gəlir axı. Bu da əmələ gəldi. İki, üçüncü əmələ verdin o sözləri. Bu oldu kamil. Kamil də ya Əli getdin. Mən bir Kərbəlaya ya Əli ilə getmişəm. Bütün dünya hazırlaşıb getməyə. Mən də demişəm, o yerdə, orada, bura. Yaptım bu kadar, gördüm ki, getməz. Ya Əli bəs eləyər. Yəni bu fəni tərəf, Allaha tərəf gəlmək üçün bir qapı varsa, o da Həzrət Əlidir.